Orxan olayı ilə bağlı sirlər bir-bir ortaya çıxır, əziz tamaşaçılar. Çox maraqlıdır. Ukraynadakı dostum mənə hər gün az qala zəng edirdi ki, kömək edin, birlikdə Orxanı tapaq. Amma biz bu rəsmi cavabı aldıqdan sonra o zəng kəsildi. Çünki mən dedim ki, biz Orxanı təkcə Rusiyada axtarmayacağıq. O Rusiyadan gələn bu rəsmi cavabın arxasınca Türkiyə və Ukraynada axtarış gedəcəkdir. Ondan sonra hər şey dəyişdi, əziz tamaşaçılar. İndi Fira hansı nömrə ilə danışdığını bilmir. Telefonları silinib. Və bir nömrə verdi bizə ki, bu nömrədən mən danışırdım. Həmən nömrəyə bizim əməkdaşımız zəng etdi. Bu nömrədə indi özbəkdir, deyir, rusca bilmirik. Dedim, bəs rus nömrəsindəsən axı. Orxanı soruşandan sonra dedi, rusca bilmirəm. Keçdi özbək dilim. Firanın verdiyi nömrədir bu. Bunu mənim qızım da yoxlamışdı, Orxanın nömrəsinə yığılmışdı. Elə bil, bir də o özbək adamı idi. İndi belə başa düşdü ki, özbək idi. Rusca danışdı, rusca başa düşmədi. Türkçə danışdı, türkçə başa düşmədi. Hə, dedim, mənim nömrəmdir. Ondan sonra bilmirəm, dayı. Kimdən alıb nömrəni? Sındırdı telefonu, nömrəni. Ya nə, dayı, ondan sonra... Görsünüz, əziz tamaşaçılar. O qədər maraqlıdır ki. Sizə o sualı elə belə vermədim. Ən çox sizi qınayırlar ona görə ki, Lalə xanım bilir ki, Orxan borçlu olduğu insanlar var idi, özü-özünü itirə bilər. Amma mən xahiş edirəm tamaşaçılardan, Orxanın borçlu olduğu kim varsa 055-101-0147-yə zəng etsin. Valla, indi bu belə danışanlardan, haqsız danışanlardan, o haqsız-haqsız kiminsə üzünə də durub nəsə də dizdirərlər. Valla, ona da daim mənim sözüm qalmaz. O qədər ucu mən nələrlə üzləşirəm, mən valla bilmirəm dayı. Amma indinin özünə kimi, bu 8 ayda bir adam əgər şikayət eləməyib, bir mənim qapımı döyərdi, deyərdi ki, sənin oğlun mənə 5 manat borcludur. Mən deyərdim, ay bala, deyən, lap, hər nə olsa mən bir şeyli, mən yəni bu qədər mən, nə tərdiyimə, ağlısız bir insanam, üzr istəyirəm, mənim savadım yoxdur, mən Lalə xanım, hər şey gözümü alıb mən gəlmişəm, bura. Lalə xanım, siz bir ana kimi, yəni bu qədər Orxanı, oğlunuzu müdafiə etməyiniz normaldır, biz də bunu normal qəbul edirik, amma başqa insanların, xüsusilə burada olan insanların, ekspertlərin sizin oğlunuzla bağlı, nəsə fikir irəli sürəndə, deyəndə ki, o qaranlıq işlərlə məşğuldur və ya qaranlıq dəstələrin üzvləridir və ya kim mənə səkülü miqdarda borçları var, siz dərhal onu keçirsiniz müdafiəyə. Neyini bu normal haldır. Mən ana müdafiə edəcək, o anadır, neyini mənə sizə dəstək verir. Amma eyni zamanda bizim fikirlərimizə xahiş edirəm, etiraz eləməyin. Sizin oğlunuzun, sizi bir şübhə yaratmır. Biri oradan Xoşqədəm xanıma deyir ki, nə bilim, mən ondan yazışmalarımızın hamısı silmişəm, hətta telefonumu dəyişmişəm. Aydın məsələsi, insan hər dəqiqə telefonunu dəyişmir. Bu bir. İkincisi, qız sizə yazır, o deyir ki, mən nömrəmi qırdım, atdım və s. və ilaxır. Yəni, bu onlar sübut edir ki, artıq sizin oğlunuz bu qaranlıq işlərin içərisindədir. Bunun iki məsələ, digər məsələni mən hallandırmaq istəmirəm. Çünki bu canlı bir də hallandırmaq istəmirəm. Amma sizin oğlunuzun da bu müddət ərzində sizə zəng vurmaması kifayət qədər ciddi əsaslardır bunlar hamısı. Yəni, mən xahiş edirəm, hər dəqiqə siz onu müdafiəyə keçməyin. Məncə, susun. Ana, müdafiə edəcək övladın. Hörmətli Əli, bir dəfəlik bilməlisən. Ana ilə kişi, atanın fərqi oldu ki, ananın qarşısındakı övladı cinayətkar olsa belə, o gedib məhkəmə zalında balasına dəstək verəcək. Mən də deyirəm ki, yəni, ən azı heç olmasa bəzi məsələlərdə, yəni, susmaq istəyirəm. Ana üçün, ana üçün tam fərqdir. Əgər
sübut varsa, mən o sübutun qarşısında susaram. Amma Layla xanım da bilməlidir ki, bu məsələnin objektiv araşdırılması, faktların gəlməsi, o faktlar sübutu bu adam bilmirik ki, bu nədir. İndi bunu fərziyyələrlə demək olmaz. Bu fakt deyil. 8 aydır sizə bir zəng vurmamağı, ortada olmamağı, bu qədər qaranlıq insanlarla bunun ünsiyyətinin olmağı, ölkənin birindən çıxıb digərində içəri girməməyi, bunlar fakt deyil. Siz nə danışırsınız? Xeyr, fakt deyil. Nə bilirsən ki, onun başına nə gəlib? O bir ölkədən. Ha, mən öz məsləyimdə bunların hamısını tapmışam. Bilir, bizi sadəcə burada gülləndirir. Yəni mən düşünürəm ki, artıq Layla xanım kimi bəli, bu illər ərzində oğlu İlhamə Quliyevanın yanında yaşadığı illərdə İlhamə Quliyevanın ölümündən sonra Orxanın başına gələnlər. Bir dəfə burnunu belə görməmisiniz, dırnağını belə görməmisiniz efirdə. Ay hörmətli Könül xanım. İlhamə Quliyeva ananı. Xoşqədəm xanım. Aydınlıqda qapalı insandı. Çıxmırdı da. Gör nə vəziyyətə düşüb gündüz. Yanında, Göyhamə xanımın yanında Orxan həmin işlərlə məşğul deyildi. Şəxsən mənim yanımda elə olub. İlhamə xanım biz qutarıb onu. Şəxsən mənim yanımda. Sus canlı efirdə açıb demək olmur hər şeyi. Yox, mən gizlin heç bir şey də yoxdur. Yəni bu keçmişdə nə xahiş edirəm də. Yolunda siz özünüz təqdim edin. Üzr istəyirəm bir dəqiqə. Üzr istəyirəm. Adını, familiyasını hətta yerinə qədər deyə bilərəm ki, xanım İlhamə Quliyeva onu harda xilas eləyib. Nə olsun ki? Əgər bir haçansa kiminsə ayağı büdürüyübsə, haçansa kiminsə ayağı büdürüb, həyat deyib, bu həyatda heç kəs işindən sığortalı deyil. Mən demədim ki, biz xanım, qulaq asın. Xeyr, mən sizinlə razı deyiləm. Siz indi o şeyi faktı əlinizdə tutub, indi Orxanı mühakimə eləməli deyilsiniz. Məsələn, mən Orxanı xeyr, səhv deyirsiniz. Xanım, mən sizinlə razı deyiləm. Bu məsələ ilə bağlı efirdə bir kəlmə danışmışam. Demişəm ki, Orxan hansı işlərlə məşğul olub. Demişəm İlhamə xanım, mən əslində İlhamə xanımı qiymətləndirmişəm. Mən demişəm ki, İlhamə xanım ümumiyyətcə hallandırmağı mən qəti surətdə narazıyam. İlhamə xanım, çünki İlhamə xanım oğlunuzun bir dəqiqə xahiş edirəm. Sizin oğlunuzun cəmiyyətdə yetişməsində də, sizin oğlunuzun bu günləri ictimaiyyət arasında tanımağın hər biri İlhamə Quliyeva ilə bağlıdır. Və bu günləri burada kaşki tanınmayaydı. Yox, mən əksinə deyirəm. Niyə? O burada oturub oturan sənət adamları var. Bu şəkildə olmayaydı. Burada oturan sənət adamları var. İlhamə Quliyevanın vaxtında onun üzünə daha arxa-arxaya gedirdilər. Mənim yanımda restoranda gətirib gecə saat 12-də bu o qədər brilliantı onun barmağına taxıb gedən, hey, özünü bugün adlandıranlar var. Əgər bugün İlhamə xanımla bağlı danışacaq bir insan var. O da xalq artisti Nasibəri Dostəliyevadır. Ki, ölən günə qədər o qadınla mübarizədə aparıb və həyat onu göstərib ki, Nasibəri Dostəliyev qalib çıxıb. Ondan başqa bir dənə sənət adamı, heç bir adamla İlhamə Quliyeva ilə bağlı danışmaq istəyir. Mən sizinlə çox razıyam. Hətta bu söhbətlərin burada çəkilməyinə mən çox narazıçılıq eləyirəm ki, İlhamə xanımın adını hallandırmaq artıq nə olub olub. Mənim həyatımda nə baş verib, o mənim həyatımdır. Siz icazə vermisiniz, oğlunuzu vermisiniz, saxlayıb, böyüdüb. Könül xanım, mən çox xahiş edirəm, bilmədiyiniz şeyi. Siz ona rəhmət oxumaqdan gəlib, özünü bugün müdafiə eləyə bilməyən bir qadını, hansı ki sağlığında heç kim onun qarşısında danışa bilmirdi. Bugünləri hər kəs onu mühakimə edir. Siz başa düşürsünüz necədir, Könül xanım? İlhamə Quliyevanı kim müdafiə edəcək? Məsələnin kökündə dayanan preqmentlər var ha. Oradan elə oradan gəlir də onlar. Ona görə də biz bu məsələnə dəymədən keçə bilmərik. Digər tərəfdən siz və ya digərləri və ya bugün yaşayanlar gələcək burada İlhamə Quliyeva haqqında nə fikir söyləyəcək? İlhamə Quliyeva yaşayır. Azərbaycan var olduqca İlhamə Quliyeva yaşayacaq. Onların hamısı palavradır. Onların burada gəlib danışanlar var. Hələ biri də burada danışırdı. Orada xahiş edirəm görüntüləri verin. O yaltaqlar görün onlardır. Yoxsa mənə deyirlər ki, birinin altında yazırlar ki, mən yaltağam. İlhamə Quliyeva bugün yaşayır, mən yaltaq olam. Xoşqələm xanım, siz yadınızda illər əvvəl Norveçdə olanda İlhamə xanım çıxıb bizi bircə də informasiya görə təhdid etmirdi. Yazıda da heç bir dəfə də danışmayıb ondan bağlı. Mən görmüşəm bu müddət ərzində. Aydındır, Əli, xahiş edirəm. Əli, bir dəqiqə. Üzr istəyirəm, Layla xanım, bir dəqiqə. Əli, mən danışmıram, mən danışmadıqca insanlar elə bilir ki, mən doğru vurğuladın həməncə, amma gör, bir dəfə tamaşaçı eşitməyibdi. Bir də Habil Əliyevin də dediyi o sözü xatırlayırsan da, yəqin, mən onu saxlamışam, o mənim arxivimdir. Zaman gələcək Azərbaycan tamaşaçısı onu eşidəcəkdir, Habil Əliyev. Mən Almaniyada, nə isə o barədə danışmıram ki, Habil Əliyevin dediyi sözlər var.
O sözləri deməyəcəm. Onları heç adını da çəkmə demə. Biz artıq vaxtında kimə nə münasibətimiz var bildirmişik. Amma indi sənin dediyindən mənə görə düzdür. Allah heç kəsə nankör övlad göstərməsin. Allah bütün valideynlərin qarşısına xeyirli övlad çıxartsın. Mən bilmirəm sabah bəlkə burada mən otura bilərəm o ananın yerinə. Heç kəs bundan sığortalanmayıbdı. Bugün Lailə xanımı qınayanlar sabah onun yerində oturub bala deyib ağlaya bilər. Amma mən ona düşmənimə də arzulamıram. Mən heç bir ananın Lailə xanım kimi burada oturmasını arzulamıram. Amma lütfən qınamayın, mühakimə etməyin. İlhamə xanımın sağlığında hamısı Orxanın yanında. Orxan orada oturma, burada otur. Başa çürsünüz necədir? Mən hamısını görmüşəm. Ona görə mən istəmirəm, çox xahiş edirəm. Mən bu məsələlərdə sizi bir dəfə olsun mühakimə etməmişəm. Çünki məsələnin mən kökünü bilmirəm, siz də onu niyə vermişsiniz də. Mən onlarımıza çək, mən deyirəm ki, amma bu həyatın axarında biz o məsələdə, o boyda böyük bir sənətkarın evində yetişən bir adama toxunmadan keçə bilməliyik. Mənə yeni bir itkin var, verin Efrə. Efrə verin. Yeni bir itkin gəldi. Verin Efrə, uşaqlar. Efrə verək şəkili. Ad soyadını deyin. Ad soyad. Vüsalə. Baxışova Vüsalə Ağappa qızı. İtkin düşübdü. İndi şəkili hazırlasın. 24 mayda Bakıda itkin düşübdü. İndi deməli şəkili hazır səfirə verək. Amma bizim axtardığımız Nadirov Orxan Əlhməd Ağaoğlu Moskvadan uçduğu deyilir Türkiyəyə. Sən axtarramın Türkiyədə başlattığı axtarışda şok gəlişmələr əziz tamaşacılar. Bir xanım deyir İzmitdə gördüm. Onunla sonuncu dəfə danışan Fira adlı qadın, başqa söz, Ukraynadakı dost yoxdur və növbəti bir zəng Orxan Bakıdadır. Qısa bir aradan sonra.